Moskvada Smolensk Bankın Moskva filialının rəhbərinin müavini vəzifəsində çalışmış Mikhail Yaxantovun ailə üzvləri ilə birlikdə naməlum şəxslər tərəfindən qətlə yetirilib. İstintaq komitəsinin Moskva üzrə baş idarəsinin istintaq nümayəndəsi bildirib ki, oktyabrın 26-sında gün orta saatlarında Mosfilm Moskva küçəsindəki yaşayış binasında yerləşən mənzildə üzərlərində zorakılıq əlamətləri olan qadın, kişi və az yaşlı uşağın meyitləri tapılıb. Kişinin 57, qadının 39, uşağınsa 8 yaşı var. Hazırda qətlin motivi və təfərrüatları araşdırılır. Bir neçə versiya, o cümlədən maliyyə variantı nəzərdən keçirilir.